Martın 1-dindən itibarən 7A və 17 nömrəli müntəzəm marşrut xətti üzrə avtobusların hərəkət sxemi dəyişdiriləcək. Qeyd olunan tarixdən 7A marşrut xətti üzrə avtobuslar Gəncə prospektinin Sadıqcan küçəsi ilə kəsişməsində yerləşən dairəyə dək hərəkət edəcəklər. 17 nömrəli marşrut xətti üzrə avtobusların son dayanacaq məntəqəsi Nəriman Nərmənov metro stansiyasından keçməklə Əliyar Əliyev küçəsi, Keşlə bazarının qarşısına dəyişdirilib. 7A nömrəli müntəzəm marşrut xətti üzrə avtobusların hərəkət sxemi dəyişdiriləcək. Qeyd olunan tarixdən bu xətti üzrə avtobuslar Gəncə prospektinin Sadıqcan küçəsi ilə kəsişməsində yerləşən dairəyə dək hərəkət edəcəklər. Nəticədə Vunqtao küçəsi, Gəncə prospekti və Sadıqcan dairəsi ətrafında yaşayan sakinlərin birbaşa marşrut xətti ilə Ziya Bünyadov prospekti, 20 Yanvar dairəsi və Beynəlxalq Avtovağzal kompleksi istiqamətində gediş-gəlişi təmin ediləcək. Digər bir mühüm dəyişiklik isə 17 nömrəli müntəzəm marşrut xətti üzrə edilmişdir. Belə ki, bu xətt üzrə avtobuslar dəyişikliyin nəticəsində Yeni Yasamal, İnşaatçılar metro stansiyası, Elmlər Akademiyası metro stansiyası, Gənclik, Nərmanlı metro stansiyalarından keçməklə Keşlə bazarına dək hərəkət edəcəklər. Onu da bildirək ki, marşrut xəttlərində dəyişiklik çoxsaylı vətəndaşların müraciətlərini nəzərə alınmaqla edilib.